videomuza geçmezden önce kanala abone olmağı unutmayın. Sizin desteğiniz bizim için önemlidir. Müğənni Roza Zərgərliyə yeni fəaliyyətə başlayan kanalistə vəzifə verilib. Teleqraf.com-un xəbərinə görə sənətçi telekanalın baş prodüseri vəzifəsini icra edəcək. Kanal gələn ay yayıma başlayacaq. Qeyd edək ki, Roza Zərgərli 8 ildir televiziyada fəaliyyət göstərir. O, Bakı Vaxtı ilə proqramının aparıcısı və müəllifi olub. Hazırda ARB televiziyasında yayımlanan tam vaxtıdır. Verilişinin həm aparıcısı, həm də layihə rəhbəridir. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.